Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə çox gözəl bir mənzil təklif ilə gəlmişəm. Mənzil Xırdalanda, Köhnəbazarın qarşısı Kristal Abşeron bir yaşayış kompleksində, Kristal Abşeronun parkının yanında, parka birbaşa baxışı olan 9 mərtəbəli binanın qanuni 9-cu mərtəbəsində. Mənzilin üzəri monolit betondur və çardaqdır. Lift mərtəbəyə qalxır. Qanuni 2 otaqlı, 61 kvadrat metr sahəsi olan bir mənzil çəkib təqdim edirik. Mənzil sənədə çıxarış kupçadır. Kupça hazır əldə tam əşyalı şəkildə satılır. Bu qiymətə həqiqətən də mənzil demək olar ki, bu Kristal Abşeronda qanuni 2 otaqlı mənzil yoxdur. Bir otaqdan 2 otağa düzəlmə mənzillər bu şəkildə hazırda bu qiymətdə satılır və real alıcıya da qiymətdə gözəl bir endirim olacaq. Qonaq otağı zalı idi. Dəhlizlə təqdimata davam edirik. Otaqların hamısı dəhlizdən faydalanır. Bütün otaqların hamısında müstəqil pəncərə var. Mənzilin giriş qapısıdır, qardırob şkafıdır. Görürsünüz. Mənzilə girişdən daxil olduqda gəlin sizə təqdim edək. Sağ tərəfə gəldikdə mənzildə yataq otağıdır. Görürsünüz, burada da kondisioneri var, zalda da kondisioneri var, iki kondisioneri var. Yataq mebel dəsti də mənzildə saxlanılır. Döşəməsi laminat bir döşəmədir. Əla bir təklifdir. Mənzilin mətbəxini sizə təqdim edir dəyərli izləyicilər. Bura mənzilin mətbəxidir. Təqdimatda görürsünüz. Qanuni proyekt eyvana keçid burdandır və bütün əşyalar qalır. Təkcə bu mətbəxdə yeni bir su filtri vardır. Ev sahibi yeni almışdı, o da saxlanır. Mənzildə də yaşayış yoxdur, alıb köçüb yaşaya dərhal bilərsiniz. Və mənzilin sanitar qovşağı, ümumi sanitar qovşaqdır. Bütün aksesuarlarla təchiz olunmuşdur. Qiymət əla qiymət təyin edilmişdir. Mənzilə baxmaq üçün müraciət edə bilərsiniz. Əgər sizin satdığın marketi varsa, ev alıb satmaq istəyirsinizsə bizə müraciət edin. Çox sağ olun.